Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Rabbi şirah li sadri ve yessir li emri. Ve ahlul ukdeten min lisani yafkahu kavli. Aziz kardeşlerim. Rəbbimə çoxlu çoxlu şükürlər edirəm ki, yenə bizi bir yerə toplanmağa nəsib elədi. Elhamdülillah, elhamdülillah, elhamdülillah ki, düz 24 ildir bizə qardaş olmağı, bir-birimizi sevməyi, bir-birimizə sadiq olmağı, mütəmadi olaraq belə bir yerə toplanmağı Allah bizə nəsib eləyib. Allah'tan istəyim budur ki, bu toplantıları ömrümüzün sonuna qədər beləcə bizə nəsib eləsin. Tez-tez bir yerə yığışaq, Rəbbimizi yad edək. Rəbbimiz də bizi yad etsin. Bu toplantıların toplanıb Allahı zikr etməyin nə boyda böyük nimət olduğunu bilsəz, hər gün belə yığıncaqlarda iştirak etməyə can atarsınız. Bu dərsimizin adı belədir. Pulla alınması mümkün olmayan nemət. Ümumiyyətlə, pulla alınması mümkün olmayan nemətlər çoxdur. Məsələn, iman. Allah subhanahu teala imanı hər adama nəsib etmir. Abdullah ibn Mesud radiyallahu anh deyir, Allah Teala var dövləti sevdiyinə də verir, sevmədiyinə də. Yeryüzündə 7 milyarda yaxın insan var. Allah onların hamısına iman nəsib etmir ki, az bir qisminə mömin olmağa nəsib edir. Sevdiyinə ancaq imanı nəsib edir. Belə isə əminliklə deyə bilərik ki, Allah bizləri sevib bizə imanı nəsib edir. Mömin olmağa nəsib edir. O 24 il məsələsini elə-belə zikr eləmədim. Bu 24 il ərzində kimlər bizim aramızda olub, sonradan aramızdan çıxıb, mürtəd olub, dinindən dönüb. Tanıdıqlarınız da var. Nə qədər elə insanlar olub ki, çiyin-çiyinə bizimlə bərabər namaz qılıb, indi isə artıq şeytanın yolundadır. Onlara baxıb, öz halımıza gecə-gündüz şükür eləməliyik. Allah subhanahu teala bizə böyük bir nimət nəsib edir. İman. Həmçinin təqva. Allahdan qorxub siz içki içmirsiniz. Zina etmirsiniz. Narkotik qəbul etmirsiniz. Adam öldürmürsünüz. Və s. günah işlər görmürsünüz. Nə qədər yeryüzündə azğın insanlar var ki, Allaha qarşı gedir. Asil edir. Demək, təqvanı Allah Teala ancaq sevdiyinə nəsib edir. Allahdan qorxursunuz deyə 5 vaxt, vaxtlı vaxtında namazınızı qılırsınız. Orucunuzu tutursunuz, zəkatınızı verirsiniz, imkan daxilində həcc ümrə ziyarətinə gedirsiniz. Nə qədər insanlar var ki, o imkanlarını Allah yoluna yox, şeytan yoluna xərcləyir və get-gedə günahlarını artırırlar. Bu da özü nemətdir. Pulla alınması mümkün olmayan nemət. İman, təqva. Bu nemətlər arasında isə ən böyük nemət var ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ən çox ona dəyər verirdi. Allah subhanahu teala Quran-ı Kerimdə əmr edir o nemətdən möhkəm yapışmağı. O nemət olmazsa iman da təqva da əldən gedəcək. Və əsas o nemətə diqqət etdirmək lazımdır. Bugün o nemətdən danışacaq. O nemət cəmaat olmaqdır. Bax, indi bizim bir yerə toplanmağımız, bu qədər adamın bir yerə toplanması, bu böyük nemətdir. Gecə vaxtı Allah bilir kimlər, harda, hansı məqsədlə, hansı günahı eləmək üçün toplanıblar. Amma bizi Allah Teala bura niyə yığıb, niyə müvəffəq edib ki, biz burada toplanaq? Toplamışıq ki, onu zikr edək. Və bunu Allah istəyir. Biz istəsək də qardaş ola bilməzdik. Qəlblərimiz birləşə bilməzdi.
24 il bir-birimizi sevmək bu. Heç doğma qardaşlar görürsən ki, uzun müddət bir-birini sevmir, düşmən olur bir-birinə. Amma hərə bir yerdən iman, İslam bizi birləşdirib 24 ildir qardaşıq. Az müddət deyil. Və bundan sonra da ümid edirəm ki, ölənə qədər qardaş olaraq qalacaq. Sonra da əbədi olaraq Allah s.ə.v. bizə inşallah cənnəti nəsib edər, cənnətdə bir yerdə olaraq. Diqqət edin, gedib özünüz də oxuyarsınız. Hətta o ayələr olan yerə bir balaca vərəq qoyun. Yadınıza düşdükcə açın Quranın o səhifəsini, o iki ayəni oxuyun. O sizin imanınızı təzələyəcək. Çox şey sizə xatırladacaq. Və hər onu oxuyanda can atacaqsınız ki, yığışasınız, toplanasınız. Bir xeyirli söhbət edəsiniz, Allahı zikir edəsiniz. O ayələri oxuyandan sonra. Möhtəşəm ayələrdir. Allah subhanahu teala buyurur. Ya eyyuhəlləzine əmən. Diqqət edin, müraciət kimədir? İman gətirənlərə. İttəqullaha haqqa tuqatih. Ey iman gətirənlər, Allahdan layiqincə qorxun. Bu nə deməkdir? Bu deməkdir ki, iman gətirənlərin hamısı Allahdan layiqincə qorxmur. Ona görə iman gətirənlərə Allahdan layiqincə qorxmağa əmr edir. Nə qədər tanıdığınız möminlər var ki, pul alır, qaytarmır. Dələduzluq edir. İçki içir. Bəzən zina da edir. Bəzən günahlar edir. Bu imanla bu düz gəlirmi? İmanı var, Allaha inanır. Peyğəmbərini qəbul edir. Amma iman elə səviyyədədir ki, günahlara da yol verir. İmandan sonra müttəqilərin mərtəbəsi var. O mərtəbəyə qalxmaq üçün Allah təala bu ayədə əmr edir ki, Allahdan layiqincə qorxun. Sahabələr bilirsiniz necə qorxdular Allahdan. Məkruh əməlləri belə tərk edirdi ki, birdən ona görə cəhənnəmə düşərəm. Haram yox, ha. Məkruh. Bəyənilməyən əməlləri də tərk edirdilər ki, birdən bu bizə cəhənnəmə aparar. Mubah əməlləri belə əgər o aparıb harama çıxarardısa, ondan uzaq olurlar. Biz də həmçinin sahabələrin həyat tərzindən baxıb, onlar Peyğəmbər sallallahu aleyhi və sələmin dediklərini necə yerinə yetirirlərsə, biz də elə olsaq, Allah bizə o müttəqilərdən, o sahabələrin həyat tərzini bizə də nəsib edər. Ayənin ardına baxın, subhanallah. Və lə təmutunə illə və əntum muslimun. Yalnız müsəlman olduğunuz halda bu dünyadan köçün. Bu əmrdir. Lakin biz kimi ki, biz özümüz istəyək müsəlman kimi bu dünyadan köçək. Biz kimi ki? Yusuf aleyhissalam dua edirdir. Fatir as-samavati vəl-ard. Əntə vəliyi fi dünya vəl-əxirə. Təvaffəni muslimən. Və əl-hikmimiz salihin. Ey göyləri və yeri yaradan. Dünyada da, ahirətdə də mənim himayələrim sənsin. Mənim canımı müsəlman olduğum halda al. Və mənə əməli salihlərə qoşdur. Yusuf aleyhissalam təmənna edir ki, Allah ona müsəlman olduğu halda canını alsın. Arxayın deyək ki, müsəlman kimi bu dünyadan köçəcək, yoxsa yox. Biz necə arxayın ola bilərik? Bəs niyə Allah təala əmr edir ki, müsəlman olduğunuz halda bu dünyadan köçün? Ayənin əvvəlinə biz əməl etsək, axırını bizə nəsib eləyəcək Allah təala. İbn Teymiyyə rəhiməhullah deyir ki, ola bilməz ki, adam mömin olsun, Allahdan qorxub pis əməllərdən çəkinsin, ona pis sonluq nəsib olsun. Mümkün deyil. Mömin olub, Allahdan qorxub, təqvalı olub, pis əməllərdən çəkinsən, sonu mütləq bu dünyadan müsəlman olduğunu aldış gözləyəcəksən. Buna əmin ol. Əsas odur ki, elədiklərin Allah rızası üçün olsun. İndi belə bir ayədən sonra, ey iman gətirənlər, Allahdan qorxun, müsəlman olduğunuz halda bu dünyadan çözün. Bu ayədən sonraki ayəyə diqqət edin. Diqqət edin, ha. Təklikdə nə imanın, nə təqvanın faydası ola bilməz sizə. Təklikdə qalanı şeytan yoldan tez çıxara bilər. Müttəqi olsan belə, Allah subhanahu teala gör nə deyir? وَاَعْتَصِمُوا بِحَبْلِ اللَّهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا. Hamınız
Ey iman gətirənlər, ey takvalı olanlar, hamınız Allahın ipindən, yəni Quran və sünnədən möhkəm tutun və parçalanmayın. Kimsə deyə bilər ki, mən təklikdə yaşayıram, evdə cəmaatdan uzaqam, Quran və sünnədən möhkəm yapışmışam. Bu ona kömək olmayacaq. Şeytan hər an onu yoldan çıxara bilər. Çünki cəmaatdan ayrılır. Cəmaatdan ayrılmaq olmaz. Cəmaatla bir yerdə olmaq lazımdır. Ola təfərrüqu deyir Allah Subhanahu taala. Firqə-firqə olmayın, ayrılmayın cəmaatdan. Cəmaatla bir yerdə olmaq lazımdır. Və niməti xatırladı. Ki siz müsəlman olmamışdan qabaq, iman gətirməmişdən qabaq cəmaatla bir yerdə deyirdiniz. Hərə bir dərədə öz işində, gücündə və elə cahilliklər edirdilər ki, artıq gəlib cəhənnəmin lap kənarındaydı. Hər biriniz İslamdan əvvəlki həyatınızı yadınıza salın. Əgər elə davam edib ölsəydiniz, Allah qorusun. Hara olacaqdı bizim yerimiz? Cəhənnəm. Onu xatırladır Allah Subhanahu taala bu ayədə. Onu xatırladır biz möminlərə. Deyir ki, وَذْكُرُوا نِعْمَةَ اللّٰهِ عَلَيْكُمْ اِذْ كُنْتُمْ اَعْدَاءً فَأَلَّفَ بَيْنَ قُلُوبِكُمْ فَأَصْبَحْتُمْ بِنِعْمَةِ الْإِخْوَانِ Yadınıza salın ki, sizin qəlbləriniz ayrı-ayrı idi. Hərə bir yoldaydı. Bəziləriniz bir-birinə düşmən idi. Lakin, Allah sizi qardaş etdi. Allahın niməti sayəsində qardaş oldunuz. Qəlblərinizi Allah birləşdirdi. Allah sizin qəlblərinizi birləşdirəndən sonra Allahın niməti sayəsində qardaş oldunuz. Və kuntum alə şəfə hufratin minən nəri fə ənqadəkum minhə. Bayaq dedim. Cəhənnəmin o çuxurun laf kənarındaydınız. Az qalırdı ki, düşəsiz ora, Allah sizi oradan xilas elədi. Qaytardı haqq yola sizi. Hamımız qayıtdı. Qəzəlikə yübəniyyum Allah ləkum əyyət ilə aləkum təhtədun. Əgər yanılıramsa, Allah keçsin günahından. Allah sizə ayələrini belə izah edir ki, bəlkə doğru yola yönələsiniz. Bax bir ayə, gör təhtədundur, yanıla da bilərəm. Deməli, Allah sizə ayələrini belə izah edir ki, bəlkə doğru yola yönələsiniz. Yəni, Allahın bu ayələri ki, var bizə izah edir, bu Quran ayəsidir. Hər dəfə biz bu ayəni oxuyub, yadımıza salmalıyıq Allahın bizə təhtədundur, əlhəmdülillah. Hər dəfə bunu yadımıza salmalıyıq ki, biz imanımızı təzəliyək. Ki, biz kim idi yaxı? Biz öz başına qalsaydıq, cəhənnəmə gedəcəkdik. Allah bizi çıxartdı o quyudan, gətirdi haqq yola, üstəlik də bizi minlərlə qardaşla qəlblərimizi birləşdirib, bizi qardaş elədi. Bu nemətdən sonra, bu cür nemətdən sonra biz parçalansaq, Allahın vələ təfərraqu, parçalanmayın sözünə qarşı çıxsaq, vay bizim alnımıza. Allah bizi məhv edəcək. Ona görə qorxuludur qardaşlar. Mən hər dəfə bura gələndə, Azərbaycana gələndə, çalışıram ki, tanıdığım dostlarımın, qardaşlarımın hamısı ilə görüşüm. Və bunu da Allah mənə nəsib edir. Hər gələndə, hər gün ən azı 3, bəzən 4, bəzən 5 yerdə qardaşlarla toplanıb Allah'ı zikr edirik. Bunu Allah nəsib edir. Kim nəyə can atırsa Allah ona onu nəsib edir. Və toplananda da bir yerə bilirsiniz də nə baş verir. İndi deyəcəm, çox sevinəcəksiniz. Axı, yığışmışıq bura. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o toplum ki, bir yerə yığışıb Allah'a yad edir, Allah əmr edir, mələklər o məclisi öz qanadları ilə dünya səmasına qədər əhatə edir. O məclisi Allah subhanət hələ sükunət nazil edir. Hər kəsin qəlbinə rahatlıq nazil edir. O məclisdəkilərin hamısının günahlarını bağışlayır. Və o məclisdə olanları hər birini ad-ba-ad mələklərin yanında yad edir. Bu bilirsiniz nə boyda neymətdir, nə boyda böyük neymətdir. Bəqərə surəsində Allah subhanət hələ deyir, fəzqürü, niyəzqürqü, məni zikir etsin, mən sizi zikir edin. Məni zikir edin, mən də sizi zikir edin. Və biz onu zikir edirik burada. O da bizi zikir edir. Ya biz kimik ki, aləmlərin Rəbbi bizim adımızı çəkib, mələklərin yanında fəxrlə desin ki, filan kəs, filan kəs, filan kəs, filan kəs, baxın, mənə zikir edirlər.
Adımızı görkəm çəkir. İndi misal çəkirəm. İstənilən ölkədə ölkənin dövlət başçısı, həmən ölkədə yaşayan sıravi bir adamın adını nazirlərin yanında çəksə desə ki, dostumdur, mən onu çox sevirəm, o məni yad edir, mən də onu indi sizin yanınızda yad edirəm. Həmin o sıravi adam da bunu eşitsə ki, dövlət başçısı onun adını zikr elədi. Ömrü boyu hara geçsə deyəcək ki, o, mənim dostum falan kəsdi, mənim adımı çəkib, öz bir dəfə. Bu ilə fəxr eləyəcək. İndi qardaşlar, subhanallah, aləmlərin Rəbbi sənin adını zikr eləyir özdə. Hər dəfə onu zikr eləyəndə, bəlkə hər gün, hər gündə iki dəfə, üç dəfə bu nimətin böyüklüyünün həddi hüdudu yoxdur. Bundan möhkəm yaxşı. Cəmaatla bir olun. Toplantılar olanda oradan qaçmayın. Bir yerə toplananda heç kəs səni orada o toplandığına görə qınamayacaq. Əgər toplanıb günah görsən, əlbəttə ki, Allah da səni qınayacaq, dövlət də. Lakin toplanıb xeyirli işlərlə məşğul olsan, Allah o işimizə, toplantımıza bərəkət verəcək və heç kəs də sizə güldən ağır söz deməyəcək. Ən əsası odur ki, toplananda bir yerə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allahın əli cəmaatın üzərindədir. Bunu təsəvvür edə bilirsinizmi? Bax, indi biz oturmuşuq cəmaat şəklində. Allahın əli bizim üzərimizdədir. Burada iki məna var. Həqiqi əli bizim üzərimizdədir və bir də Allahın köməyi bu dəqiqə bizimlədir. Hər birimizin yanındadır. Xüsusi köməkdir ya bu. Biz Allahı zikr edədiyimizə görə, onu sevdiyimizə görə, ona yaxınlaşmaq istədiyimizə görə o da bizə yaxınlaşır. Biz ona bir qarış yaxınlaşırıqsa, o bizə bir dirsə yaxınlaşır. Və budur cəmaatın faydası. İkinci bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, cəmaat olduqda Allahın rəhməti onlara qovuşur. Firqələndikdə, təkliyə çəkildikdə isə Allahın əzabı gəlir onlara. Mömin olsa belə Allah əzab göndərir. Yenə bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, cəmaatdan ayrılan mömini sürüdən ayrılmış qoyunu canavar necə asanlıqla oğlayıb parçalayır, həmin o mömini də şeytan asanlıqla yoldan çıxardır. Dünyada şeytana qulluq eləyən şeytanlar çoxdur. Və məşhur hədisdir, bilirsiniz, İblis oturur hər səhər suyun üzərindəki taxtının üstünə tron. Rusca deyim, o taxt, padşahların taxtından olan taxtın üstünə oturur və ordusuna, əskərlərinə əmr edir ki, gedin yer üzünə dağılışın, insanları yoldan çıxarın. Axşama kimi fəsad törədirlər, qayıdırlar, hər biri məruzə edir ki, kim nə fəsad törədir. Və İlk gündən Peyğəmbər sallallahu aleyhi ve sellem bu indi oxuduğum ayələrə əməl edirdi ki, cəmaat olsunlar. İlk gündən də iblis bu ayənin əksinə əməl edir, parçalamaq istəyir. Diqqət edin. İslam gəlir, Peyğəmbər sallallahu aleyhi ve sellem gizlin dəvət aparır, 3 il, bilirsiniz də? Bunu niyə gizlin aparır? Çünki müşriklərin sayı olduqca çox idi, İslamı qəbul edən adamı öldürə bilərdilər. Gizlin dəvət aparır. Barmaqla sayılası qədər mömin olur. Abu Bakır, Əli, Zeyd ibn Harisə, radiyallahu anh, və bunlardan da əvvəl İslamı qəbul edən Xədicə binti Xüveylid, radiyallahu anh. 4 nəfər. İlk İslamı qəbul edən. İndi diqqət edin. Beşincisi, İslamı qəbul edən kimi? 16 yaşı var, ha. Evini qərargah edir. Müsəlmanların yığışması üçün. Ayə nazil olanda Peyğəmbər s.ə.v-in gəlib orada o ayələri başa salması üçün. Gizlin dəvətin aparılması üçün. Öz evini qərargah edir. Müşriklərin heç bir təzyiqindən çəkinmədən. Kim idi bu sahabə? Məşhur sahabə. Kim bilir onun adını? Ərqam ibn-i Ərqam radiyallahu anh
Erkam İbn Erkam 16 yaşında öz evini 3 il gizli dəvət üçün, İslam dəvətinin yayılması üçün qərargah edir. Peyğəmbər s.ə.v-in ən çox razı qaldığı səhabələrdən biridir. Sonra gəlir, İslamı qəbul edir 5-ci səhabə, Əbu Zər Əl-Ğifari radiyallahu anh. Cəmi 5 nəfərdir də və gizli dəvət gedir. Bu deyir ki, mən çıxıb aşkar elan edəcəm mən İslam müsəlman olduğumu. Kimdən qorxursunuz siz? Gəlir Kəbənin yanına, deyir, ey müşriklər, bilin və agah olun. Allahdan başqa ibadətə layiq olan məbud yoxdur və Muhammed onun qulu və rəsuludur. Sallallahu aleyhi və sələm. Döyürlər onu. Öldürmək istəyirlər. Abbas gəlir, ayırır. Qalxır üzünün, gözünün qanını silə-silə və çıxıb gedə-gedə təzdən bir də deyir. Əşhədu ən la ilahə illallah və əşhədu ənnə Muhammedən abduhu və rəsuluhu. Ondan sonra 6-cısı gəlir İslamı qəbul edir. İbn-i Məsud. Abdullah İbn-i Məsud radiyallahu anh. Deyir, ya Rasulullah, mən gedib sənə nazil olan o surəni açıq aydın Kəbənin yanında oxuyacaq. İlk dəfə Quran ayələrini açıq aydın Kəbənin yanında oxuyan sahabədir. Onu da döyürlər. Hansı surəni oxuduğu yadıma gəlmir? Xatırlamır. Məun surəsi idi. Ya başqa? Ər-Rahman surəsi. Əhsən. Onu da döyürlər. Bütün bu çətinliklərə, sınaqlara baxmayaraq, onlar bir cəmaat olmağa can atırdılar. Və Allah subhanət əli də onlara bərəkət nəsib elədi. Peyğəmbər sallallahu aleyhi ve sellem Məkkədən Mədinəyə hicrət edəndə gəlir Qubaya. Qubada qalır. Bir həftə, iki həftə. Nə qədər, neçə müddət qalırsa, o qaldığı müddətdə nə tələb edir sahabilərdən? Deyirmi ki, mənə ev tikin, evim yoxdur. Hicrət eləmişəm. Yad bir yerə gəlmişəm. Hə? Yox. Birinci nə tələb edir? Məsid tikin. Quba məsidini tikinlər. Birinci Allahın evini tikin, mənim evimdən əvvəl. Mənim evim olmasa da olar. Amma Allahın evi olmalıdır ki, tüm müsəlmanlar birləşsin orada. Cəmaat olsun. Cəmaat namazı qılınsın. Cümə namazı qılınsın. Cəmaatda bərəkət var. Bir neçə müddətdən sonra çıxır gelir Mədinəyə. Orada məskunlaşır. Orada da birinci nə? Əmr edir tikilsin. Məscid. Cəmaatın birləşməsi üçün, bir olması üçün. Cəmaatın birliyi Peyğəmbər sallallahu aleyhi ve sellem üçün hər şeydən əziz idi. Diqqət edin. Deyir, əgər Allah mənə izin versəydi, əgər ixtiyar öz əlimdə olsaydı, mən odun götürüb gedib cəmaat namazına gəlməyənlərin evini yandırardım. Ki, cəmaat namazına gəlsinlər. Cəmaatın fəzilətidir bu. Cümə namazını bilərəkdən üç dəfə tərk eləyən qəlbinə möhür vurulur. Bir dəfə o möhür açılmır. Görün, nə cür qorxulur cəmaatdan uzaq olmaq. Peyğəmbər sallallahu aleyhi ve sellem o qədər cəmaatla olmağı tövsiyə edirdi ki, diqqət edin, özü də nümunə olurdu ki, ondan nümunə alsınlar. Bizə biraz soyuq deyən kimi, deyirik ki, cüməyə getməsən də olur, xəstələnmişəm. Amma Peyğəmbər sallallahu aleyhi ve sellem ölüm yatağındadır. Üç gün ölüm yatağında qalır, üç gün. Həmin o üç gündə tərpənə bilmir, halsızdır. Və otura bilmir, ancaq uzanır. Amma azan veriləndə çağırır Abbasla əlini, radiyallahu anh, hərəsi bir qoluna girir və Ənəs ibn-i Malik deyir, onu aparanda cəmaat namazına, ayağını yerə basa bilmirdi halsızlığından, ayaqları yerlə belə sürünürdü. Gətirirdilər onu cəmaat namazına birinci cərgədə, otururdu, oturulu halda qılırdı və söykənirdi ki, kiməsi yanındakiniz yıxılmasın. Bunu Peyğəmbər sallallahu aleyhi ve sellem niyə belə edirdi? Bütün sahabələr, bütün ümmət ondan ibrət götürsün. Bilsin ki, cəmaatla bir yerdə olmaq nə dərəcədə vacibdir. Yenə bir hədisdə Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, əgər siz cəmaatla qılınan namazda, xüsusilə də sübh və işə namazlarında nə qədər böyük fəzilət olduğunu bilsəydiniz,
Biz isə sürünə-sürünə, məhliyə-məhliyə gələrdik o namazlara. Siz heç hiss eləmirsiniz ki, təklikdə namaz qılanda sizdə nə cür hissiyat olur, amma cəmaatla qılanda nə cür hissiyat olur, bunu hiss eləmirsiniz ki. Bu hiss olunur axı. Cəmaatla qılanda adamın imanı artır, o namazı necə xuşu ilə qılır. Və ona görə də o namaz təklikdə qılınandan 27 dəfə savabı çox olur. Sahabələr daim cəmaatla bir yerdə olmağı xoşlayır. Nəinki ibadətdə. İbadətdə onsuz da cəmaatla bir yerdə idilər. Yemək yiyəndə bir yerdə olmağı istəyirdilər. Sahabələrin həyat tərzinə baxsan görəcəksən ki, daim yeməyi həmişə cəmaat şəklində yiyirlər. Ya qardaşlarla bir yerdə, ya ailəsi ilə bir yerdə. Tək heç vaxt yemək yeməyiblər. Onda onların həyat tərzindən ibrət götürəcəksiniz. Məsələn, Abdullah ibn Əbbas radiyallahu anh deyir ki, mənim üçün cəmaatla bir yerdə oturub duz yalamaq, təklikdə oturub ləzzətli şirniyyatlar yeməkdən daha əziz, daha xoşdur. Və ya İbn Umar radiyallahu anh həmişə gələrdi, ətrafdakı kasıbları, yetimləri yığardı, onlarla bir yerdə yemək yiyərdi. O ətrafdakı kasıb, yetimlər, bunlar o qədər öyrəşmişdi ki, gəlirdilər onun qapısının ağzında gözləyirdilər, yemək vaxtını bilirdilər ki, nə vaxtı. O da gəlirdi, bərabər yemək yiyirdilər. Bir gün işə namazından çıxanda sual-cavab gecikir biraz, gəlir görür ki, heç kəs yoxdur. Yoldaşı da süfrəni açır. Süfrəyə oturur, gözləyir ki, kimsə gəlsin, 10 dəqiqə, 15 dəqiqə, 20 dəqiqə, heç kəs gəlmir, qalxır ayağa yemədən, gedir, yatır. Belə insanlar varmı bugünkü gün? Bugünkü gün təəssüflər olsun ki, yəni hamıya aid eləmir, amma ancaq bir qisim qardaşlar var ki, məclislərinə tox adamları dəvət edir. Heç o məclisə gəlmək istəməyənləri dəvət edir. Marağı olan adamları dəvət edir, mənfəət dostlarını, kimdən işi keçir onları dəvət edir. Halbuki biz dəvət edəndə, yığışanda Allah rızasını düşünməliyik. Mən sevinirəm ki, indiyə qədər yığışdığım, toplandığım qardaşlar Allah rızası üçün toplanır deyə Allah da onlara uzun illərdir qardaş olmağa nəsib edir. Kimlər ki, saxta idi, hamısını Allah da əleyhdən keçirdi, artıq onlar hamısı uzaqlaşıb. Bir qismi dindən uzaqlaşıb. Bir qismi bizdən uzaqlaşıb. Əlhəmdülillah. Lakin kimlər ki sabitdir, Allah rızası üçün bir-birini sevir, onlara Allah Taala ömrünün axırına kimi ondan sonra da əbədi olaraq qardaş olmağı nəsib eləyəcək qardaşlar. İndi sizə elə bir şey danışacağam ki, bu sizi kövrəldəcək. Lakin danışmamışdan əvvəl xahiş edirəm, həm siz, həm də bu xütbəmi sonradan YouTube kanalında dinləyənlər mən danışdıqca təsəvvür eləsinlər. Təsəvvür eləsinlər ki, ilk İslam'a gəldiyi günlərdə bəziləri 20 il, bəziləri 25 il, bəziləri 30 il, 35 il bundan əvvəl, 90-cı illərdən bu yana İslamdayıq. Həmin dövrlərdə yığıncaqlar, toplantılar necə olurdu? Müsəlmanlar necə yığışırdılar? Necə bir-birini sevirdilər? Bir-birinə can deyib can eşidirdilər? İndi necədir? Bir dənə bunu yadınıza salın. Həmin dövrdə bu yox idi. Elə deyilmi? 90-cı illərdə var idi mi? Yox idi. Lakin bu olmadığı halda belə hərə bir yolla əlaqə saxlayıb, görüş təyin edib, həftədə ən azı 1-2 dəfə görüşürdülər qardaşlar. Tez-tez görüşürdülər. Tez-tez bir-birinə can deyib can eşidirdilər. Və biri xəstələnəndə o biri onun xəstələnməyindən xəbər tuturdu. Dərdinə şərik olurdu. İndi bu var. Bir anda əlaqə saxlamaq mümkün olduğu halda aylarla, illərlə görürsən ki, o köhnə qardaşlar bir-birinə əlaqə saxlamır. Görün, şeytanın gücünə baxın.
Şeytanın gücü nələrdir ki, üstəliyib o qardaşların qardaşlıq münasibətini alt-üst edib. Nəinki toplanmaq, cəmaatla bir yerdə olmaq. Şeytan onların başını dünya işləri ilə o qədər qatıb ki, bir dənə bu vasitə ilə iki dəqiqəli zəng edib hal-əhval tutmaq belə yadlarına düşmür. Demək, artıq qəlbləri daşlaşır. O qardaşlıq münasibətini aradan götürür. Halbuki o illərdə nə cür cəmaat, nə cür toplantılar, nə cür bir-birinə can yandırmaq, ən azı heç olmasa dua eləmək, heç kəsdən maddi yardım tələb eləmək ki, mütləq maddi yardım kömək eləməlisən qardaşıma. Ən azı qardaşımın dərdinə şərik olub, gecə namazında bir dua elə ki, mələklər də sənə dua eləsin. Bunu indi qardaşlarımız, bacılarımız, bunlar hamısı gənclər, dərk eləmirlər. Ancaq mənim bir xasiyyətim var. Mən xoşlayıram ki, yaşa dolmuş adamlarla, məsələn 70 yaşında, 75 yaş, 80 yaş, yaşlı nənələrlə, babalarla gedim oturum, söhbət edim. O söhbət edib ağladıqsa, mənim imanım təzələnsin. Niyə onlar, o yaşlılar söhbət edib adamla danışanda kövrəlir, ağlayır, danır? Çünki artıq o tərəfə yaxınlaşır, artıq Rəbbinə qovuşacağını hiss edir. Və görürsən ki, o yaşlıların əksəriyyətində, qəlbində azacıq da olsun kiməsə qarşı kin qalmayın. Niyə? Çünki o artıq fikirləşir ki, bu kinin, bu həsədin, bu pisliyin, bu nə bilim, hilə qurmağın, bu mənə nə faydası olacaq? Mən gedirəm artıq bu dünyada. Mənə fayda verən ancaq olacaq ki, ömrümün sonuna Allaha yalvarım ki, Allah mənə bağışlasın. Amma biz gəncik. İndidən bunu eləyə bilərik axı. Niyə gəlib o yaşa çatanda peşman olmalıyıq? Mən əminliklə deyirəm, əminliklə, çünki bu tarix də təkrar-təkrar olur. Necə ki, sahabələrdən sonrakılar yaşa dolanda ah çəkib, peşman olub müəyyən işlərinə görə. İndikilər də həmçinin yaşa dolanda çox şeyə görə peşman olacaqlar. Peşman olacaqlar ki, niyə vaxtında qardaşlarımla bir yerdə vaxtımı çox keçirmirdim. Əksər vaxtım cahillərlə bir yerdə keçirdim. Cahillərlə deyib gülürdüm. Cahilliyimi artırırdım. Mömin qardaşlarımı isə təsadüfən bir cümədə görəndə yolda salam aleykum, aleykum, salam deyib yanından keçirdim. Halbuki, qiyamət günü möminlərlə bir yerdə olmaq üçün bu dünyada da bir yerdə olmaq lazımdır. Qardaş olmaq lazımdır. Bir qardaşımız deyir ki, atam ölüm yatağındaydı, artıq can verir. Yaxınlaşdım, əlindən tutdum, dedim, atacam, ürəyin nə istəyir, gətirim sənə, yemək, içmək, nə istəyirsə gətirim, tapım gətirim. Atam dedi ki, sən mənim istədiyimi heç cür edə bilməzsən, oğlum. Dedim, nədir sən istədiyin? Dedi ki, istəyərdim ki, köhnə dostlarımla yarımca saat bir yerdə olun. Yanımda olsunlar. Amma onlar artıq dünyadan çözüb gedib. İndi siz bir düşünün, qardaşlar. Bax, bayaq dedim, 24 ildir biz yığışırıq bir yerə. Bundan sonra da Allah nəsib eləsə neçə il yenə yığışacaq mütəmadi olaraq. Allah bizə kömək olsun. İndi səbir eləyin, bir-bir bu dünyadan köçməyə başladıq. Mən köçdüm, o köçdü, bu, o. Axırda deyək ki, məsələn, bu qardaş qaldı. Bu qardaşımız tək qaldı. Biz dünyadan köçəndə, hər birimiz köçəndə, o birilər gəlib başın üstündə, yanında oturub bir hal-əhval tutacaq, ona bir ləyləli Allaha dedizdirəcək, ona təskinlik verəcək, xoş söz deyəcək. Xoşluqla bu dünyadan onun köçməyinə səbəbkar olacaq. Amma axıra qalan ki var, o ki axırda ölüm yatağında qalacaq. Başının üstündə uzun illər dostluq elədiklərindən kimsə qalmayacaq. Təsəvvür edirsiniz, bu nə cür can sıxıcı bir mənzərədir, haldır. İndi təsəvvür edin ki, o insanlar ki, bu dünyada hamı ilə əlaqəni korlayır, tək qalır. Ölüm ananda da tək qalır, heç kəs onları yada salmır.
Onların halı necə olacaq? O necə peşman olacaq ki, niyə mən filan vaxtı filan kəsə bu mərdim azarçılığı elədim, filan pisliyi elədim, filan şey elədim. Ondan mı gec olacaq? Biz isə necə varıq, elə də davam edəyək, inşallah. Və bunun üçün də belə mehriban, belə sabit, dində sabit qardaşlardan olmaq üçün dua eləmək lazım. Hər an hər birimizin qəlbi dəyişilə bilər. Amma Allah istəsə, biz həmişə sabit qalacaq. Onun üçün mən istəyirəm, hamısın dua edin. Və əgər Allah bizim bu duamızı qəbul eləsə, əgər ixlasla olsa bu dua qəbul eləsə, mən əminəm ki, Allah subhanahu teala bizə istədiyimizi verəcək. Bu dualar elə belə dualar deyil, ha. Bu duaları mən o qədər sevirəm ki, xüsusi bir ayrıca bir vərəqdə hazırlamışam, adını da qoymuşam, 5 dua. PDF-də istədiyinizə bunu göndərə bilərəm, əzbərliyin. Gecə gündüz o dualarla Allaha yalvarın. Bu dualar elə belə dualar deyil. Bu dua 5 möhtərəm insanın 5 möhtəşəm duasıdır. Birinci dua İbrahim Aleyhisselamın bizə öyrətdiyi duadır. Hamımız üçün Allaha dua edib deyirəm. Rabbi həb lənə hukmən və əlhiqnə biz salihin və cəəl lənə lisənə sıdqin fil əxiyin və cəəlnə min varafəti cənnəti nəyin. Ey Rəbbimiz, bizə hikmət bəxş et və bizi əməli salih qullarına qovuşdur. Sonra gələn nəsillər arasında həmişə xoş xatirələrlə yad edilək deyə bizə gözəl ad qismət elək və bizi nəyim cənnətinin varislərindən et. İkinci dua Yusuf Aleyhisselamın duasıdır. Fatir as-semavati vəl-ard, əntə valiyyuna fid-dunya vəl-əxirə, təvəffənə müsliminə vəl-həkmə s-salihin. Ey göyləri və yeri yaradan, dünyada da, ahirətdə də bizim himayədarımız sənsən. Bizim canımızı müsəlman olduğumuz halda bizi əməli salih qullarına qovuşdur. Üçüncü dua Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bizə öyrətdiyi duadır. Allahumma qfir lənə وارحمنا والحقنا بالرفيق الاعلى اللهم bizi bağışla bizə rəhmet və bizi uca dostlara peyğəmbərlərə siddiqlərə şəhidlərə əməli salihlərə qovuşdur. 4-cü dua Ömər ibn Xattab radiyallahu anh bizə öyrətdiyi duadır. اللهم توفنا مع الابرار ولا تخلفنا في الاشرار والحقنا بالاخيار اللهم bizim canımızı əməli salih qardaşlarımızla bir yerdə olduğumuz aldan. Bizi şər insanlardan uzaq elə. Və bizi ən xeyirli insanlara qovuşdur. Və nəhayət, Abdullah bin Məsud radiyallahu anh deyil o. Allahümme innə nəsəlükə imanən lə yərtəd və nəimən lə yənfəd və mürafəqətə nəbiyyükə Muhammedin sallallahu aleyhi və sələm ələl cənnətil xuld. Allahümme səndən dəyişməyən iman, tükənməyən nimətlər və Peyğəmbər sallallahu aleyhi və sələmə, Peyğəmbərin Muhammed sallallahu aleyhi və sələmə cənnətdə, Firdus cənnətində yaxın olmağı nəsib elə. Subhanək Allahumma və bihəmdik. Əşhədu əllə ilə əndə əstəxfiruka və atubu iləyik.